Cənubi Qafqazda üç üstəgəl 3 formatından kənar ünsiyyət qurmaq vəziyyəti daha da çətinləşdirir. Trend xəbər verir ki, bunu İranın vitse prezidenti Məhəmməd Cəmşidi X sosial şəbəkə hesabında İran prezidenti İbrahim Rəisi ilə Ermənistan baş naziri Nikol Paşinyan arasında telefon danışığının detallarını açıqlayarkən qeyd edib. Məhəmməd Cəmşidinin sözlərinə görə, əcnəblərlə əməkdaşlıq etmək, onlarla hərbi təlimlər keçirmək və şübhəli səfərlər etmək vəziyyəti daha da qəlizləşdirir. Qeyd edək ki, İran Ermənistan tərəfinin son vaxtlar bölgədə müxtəlif narahat edici addımlarının fərqində olduğunu göstərir. İran isə region məsələlərinin region ölkələri tərəfindən həll edilməsini istəyir.